Bugün mən şəhidlər memorialına ziyarət elədim. Eləcə də mən Mücahiddin muzeyini ziyarət elədim və gördüklərimdən şok və mütəsir oldum. Tarixdə baş vermiş zorakılıq, kütləvi qətliyam, Fransanın Əlcəzair xalqına qarşı törətdiyi qətliyam ki, dünyanın heç zaman unutmadığı olduğu bir hadisədir. Fransa çox dəhşətli bir müharibəni Əlcəzair xalqına qarşı 100 ildən çox əvvəl törətdiyi qətliyam 1,5 milyon insanın ölümü ilə nəticələnmişdir və məhz bugün bir fəlakətli hadisəni xatırlayarkən biz belə bir gələcəkdə fəlakətlərin qarşısını alması üçün əlimizdən gələn etməliyik.